Qubadlı rayon icra hakimiyyətinin təşəbbüsü və rayon gənclər və idman idarəsinin təşkilatçılığı ilə Dövlət Bayrağı Günü münasibəti ilə tədbir təşkil olundu. İlk öncə yeniyetmə və gənclərin hazırladığı flashmob nümayiş olundu. Hələ yaşayıram, gəlir nəfəsim. Sonra tədbir iştirakçıları Sumqayıt şəhərində dəniz kənarı bulvarda yerləşən Dövlət Bayrağı Muzeyinə doğru yürüş etdilər. İştirakçılar Dövlət Bayraq Muzeyi ilə tanış olduqdan sonra tədbirdə çıxış edən rayon gənclər və idman idarəsinin rəisi Natiq Abbasov qeyd etdi ki, məhz Heydər Əliyevin təşəbbüsü ilə 1990-cı ilin noyabrında Naxçıvan Ali Məclisi müstəqilliyimizin əsas atributlarından olan üç rəngli bayrağımızın Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı olması barədə qərar qəbul etdi. Qərarda həmçinin Azərbaycan Respublikasının ali qanunverici orqanına, Azərbaycan dövlət rəmzləri haqqında məsələyə baxılması, Respublikamızın milli tarixə ənənələrə uyğun olaraq yeni dövlət rəmzlərinin, bayrağının, gerbin, himnin qəbul olunmasını təklif etmişdi. Natiq Abbasov qeyd etdi ki, Prezident İlham Əliyev 2009-cu ilin noyabrın 18-də Azərbaycan Respublikasının Dövlət Bayrağı gününün təsis edilməsi haqqında sərəncam imzalamışdı. Bu sərəncamla hər il noyabr ayının 9-u Azərbaycan Respublikasının Dövlət Bayrağı günü kimi qeyd edilir. Tədbirdə Məktar müəllim Ədalət Əsadov məruzə ilə çıxış edərək Respublikamızda dövlət atributlarına, o cümlədən üç rəngli bayrağımıza göstərilən böyük ehtiramla və dövlət rəmzlərinin təbliği məqsədi ilə həyata keçirilən tədbirlərdən bəhs etdi. Sonra tədbirdə məktəblərin ifasında dövlət bayrağı haqqında şeirlər səsləndirildi. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.